Əksinə, o indi tək qalmağı xoşlayır. Təklikdə oturub sənə dua eləmək istəyir. İndi onun ürəyində bir aləm var. Allahdan istəyir ki, ən doğru bir qərar vermək üçün ona yol göstərsin. Sən Afaqın fikrini oxuduğuna görə, yəqin mənim də nə düşündüyümü bilirsən, düzdür? Bilirəm, hacı. Sən səhv düşünürsən. Vallah, mənim bildiyim qədər, mələklər elə bir məxluqdurlar ki, istədikləri cildə düşə bilirlər. İtlə donuzdan başqa. Düzdür? Yaxşı, indi ola bilməz ki, sən bir quş cildində ya da bir insan simasında Afaqın gözündə mücəssəm olunub, mənim bütün sözlərimi ona deyib, məni vəziyyətdən çıxardasan. Sənin səhvin də elə budur, hacı. Mələklər heç vaxt mücəssəm olunmurlar. Heç bir formada. Ay Allah, bəs onda bizim bu qədər oxuduqlarımızın hamısı səhvdir? Necə yəni axı mücəssəm olunmurlar? Məyər Həzrəti Cəbrail bir insan şəkilində Həzrəti Məryəmin gözləri qarşısında mücəssəm olunmamışdı. Axı, Quranda da bu yazılıb, əzizim. Fərsəl nailəyhə ruhənə Fətəməsələ ləhə bəşərən səviyyə. O mücəssəm olunmamışdı, gözə görünməmişdi. Yəni, Cənab Cəbrail Həzrət Məryəmin gözləri qarşısında bir insan surətində hiss olundu. Amma həmin vaxt, gözə görünəndə də onun heç vaxt bir insan kimi cismi olmayıb. Eyni ilə mənim kimi hacı. Mən sənin gözlərinin qarşısında insan kimi hiss olunuram. Halbuki varlığımın həqiqi forması belə deyil. Lap yaxşı. Onda nəyə görə sən bir insan qiyafəsində Afaqın gözünə görünmək istəmirsən ki, ona hər şey deyib məni qutarasan? Çünki biz mələklər Allah Taaladan öncə heç nə danışmırıq. Lə yəsbi qunəhü bil qavli və hum bi əmrihi yəməlun. Qulaq as, mənim sənə bir etirazım da var. Sən lap əvvəldən mənim müvəkkilim olan bir mələk kimi məni nəzarətdə saxlamalı, məni qorumalı, mənə yol göstərməliydin. Niyə 40 il bundan əvvəl mənə bir qulaq vurması vermədin ki, şərifəyə haqsızlıq eləməyim? Bunun da cavabını verəcəm, hacı.